Bax, bir tərəfi Qozaburdu, bir tərəfi Qozaburdu. Bu da qabaq yoludur, bu da arxası. Bir dənə arxanın zaboru yoxdur. 400 yerdir, 30'un 14'e yerdir. 14 belədir, bax, bu zaborun boyu, 14 metrdir. Amma beləsi uzununa 30 metrdir. Yəni, 2 dənə yerə, sot yarım, sot yarım deyiləmək olar. Bu yerdir. Bu işığı zadır, su olması, işığı nə qədər çəkilir. Qazına qədər burada var. Burada o evlərin yanında, yaşayışında tam içidir. Bu yanda da o şeyin, avtoban yolunun qırağıdır. Bu cür, bir tərəfi belə boydan boy zabor. Bir dənə arxanın zaboru yoxdur, o da bu böyrü də zabordur, o böyrü də zabordur. Bizim qonşular da yaşayır, bu da burada. Yolla da arası 300 metrdir. 300-400 metr, bu belə deyil. Piyada axıqdır, düşkəl burada yerin üstündə.